dostların içinde, elin içinde seçilir. Baxırsan boyu bu boyda da, ama sorağı ardan gəlir. Onunla döyür ki, onun kuramarı, bu yürək deyilir. Yürək çok büyük. Yürəkdə qorxu olmayandan sonra her şey eləyirsən həyatda. İdmançı var, sözü keçən var, güləşçi var, müğənni var, ifaçı var. Görsünüz seçilirlər. Niyə? Onların ürəyi böyükdür. O vaxt toylar kraliçasında mən bunu elə belə demirdim, heç canavar. Dedilər, ged özüm, bu nə adlı qoymuşam buna. Dedim, efirdə oxuyanda sizə deyəcəm ki, buna mən canavar adı niyə vermişim. Gəldi meydana çıxanda bütün aynə susmuş, hələ buna oxumaqdır. Günel belə oxuyandı, Günel'i mən istəyirəm Respublika tanısın ki, görsən, ürəyə bax bunda, qadındır, amma ürəyə baxırsan, ürəy çox böyükdür, oxumağa baxırsan, elə bir ustaqdır, alqışlayalım, Günel xanım. 3 il, 4 il mən bu adamla toya getdim, yenə də gedirəm. Elə olurdu toya bir saat gecikirdim. Ona gecikirdim, çünki qorxmurdum. Bəstənigar oxuyur, mahnı oxuyur, türk mahnısı oxuyur. Hansı mahnını desən oxuyur, qorxmurdum ki yanımda Günelçim oxuyamar. Alqışlayalım bir də ürəkdən Günel xanımı. Ürəyin alqışlayalım, sənətin alqəl. Ölənəcən ziyarət edin, ziyarət edin, var olasınız. Allah sizi qorusun.